Verilişin xüsusi sponsoru Çipsim Çipsləri. Axşamın xeyir, Coşka. Axşamın xeyir olsun. Bugün seninle burada olmak çok hoşdur. Elə mənə də xoşdur. Bizim bütün izleyicilerimizi salamlayıram. Hal-hazırda ARB kanalında en çok sevilen ve özel tub verilişinin qonağıyıq. Ve ikimiz de bugün bir-birimize çok maraqlı suallar verildi. İnanıram çok maraqlı müzakir olacak. Hə, inanıram ki çok maraqlı bir veriliş olacak. Hə, Roşka? Aslında ben bu verilişde yad değilim. Qonşu kanalların birinde beraber olan bu veriliş. Ben orada qonaq olmuşam. Yani... Az da olsa məlumatım var bu veriliş hakkında. Mən ilk dəfəyəm, düz ama həyəcanlanıram. O vaxtı Ayla'nın beraber idik. İndi sənlə inşallah düşünürüm ki, bugünkü verilişdə həqiqətən də maraqlı olacaq. İnşallah. Kazımın dediyinə görə, öbürsü veriliş həqiqətən də maraqlı çıxmışdı. Hə, hələ biz neçəyində artıq. Gəl belə eləyik onda. Dağıdaq bu kağızları. Tam şəffaf olsun suallar. Qarışdırım belə. Qarışdır, qarışdır. Birinci növbə səndir. Rest edirsən mənə. Rest edirəm sən. Rest eləmirsən, heyecanlar mənim boynuma atırsan. Yaxşı qabirin seçim. Götür, götür müzakirə eləyik, öyə eləm. Aha. Bu show biznesin axırı hara gelib çıxacaq? Dududum. Birincidən heç yaxşı şeylər çıxmıyor deyəsən. Deməli, DJ Roşkanın ən uğurlu iş birliyi kiminlə olub? Əlbəttə ki, Ayşinam. Mən belə başa düşürüm, bu sualları yazanda Kazım bizi burada qırışdırmaq üçün yazıbdır ki, bir-birimizi... Burada 3 dənə cavab var. Ramal, Samir Cavadzadə, Sevil Sevil bacıları. Seninle yazmıyorlar. Ne acaba? Aslında hamısından çok benden işlemizden. Seninle elbet ay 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 var, meşaplar var. Qalmaqal. Qalmaqal var. Yəqin yadınlarından çıxır. Ola bilər. Belki de bunu özü belə yazıb ki, dava düşsün. Mən, məsələn, mənim düşüncəmlə Sevil Sevinç bacıları da daha uğurlu olub. 31 yoxsa 32 milyondur. Yəni nəzərə alsaq ki, Azərbaycanda ümumi insan sayı 10 milyonu halı. 10 milyondur, düzdür. Qəribdə yaşayan Azərbaycanlılar da vardı, amma yəni 32 milyon yoxsa 31 milyon baxış gətirirdi. Həqiqətən də buradan Vəsiyevə görə salamlayıram. Həqiqətən də uğurlu iş birliyidir. Təbii ki, Samir və Ramanla olan işlər də çox əla idi, amma baxış olaraq kit olarak, kit olarak ha, daha çok onlar tanımlı. Bence de, ben de öyle düşünüyorum. Daha çok onlar tanımlı. Sıra senindir. Ama yine de yüreğim bir seni, seni ister yine de. Duygularım çok çılgın sakit bir gecede. Darhırım sensiz, sensiz necede. Teklikte dondum kaldım, bademe getiren süzdüm. Her gece içtim yandım. Baştan nağıl söylendi, en safta gerçek sandım. Arkamca hey seslendi, sessizce baktım kaldım. Gözüme gözlerinle mesum mesum bakma. Ne beni ne özün yalanlarla aldatma. Boş yere vakti uzatma, sen günü güne satma. Söyle kimin olup benden başka hayatta. Mən belə başa düşürüm bu sualların hamısı ancaq mənimlə bağlıdır. Yaxşı. Yenə sən. DJ Roşka özü hansı DJ-nin işlərini bəyənir? DJ Canan Drums, DJ Elks, DJ Kafkaz. Aslında belə götür. Şey ya Canan da son vaxtlar aktivdir. Canan bildiğinde hansı? O Drums çalır. Aa, hə. Aha, bildim. Mən belə deyərdim. Kafkaz mənim dostumdur. Elax səhv eləmirəmsə qonşu kanallarda radioda çalışır. Yəni mən oradan tanıyıram. Belə şəxsi məlumatım yoxdur. Yəni münasibətimiz yoxdur. Kənan da dostumdur, Kafkaz da dostumdur. Amma məsələ burasındadır ki, bunların hər ikisi hansısa bir iş göstərməyiblər. Yəni necə göstərməyiblər? Düzdür, Kənan aktivdir, məsələn, çalışır. Məsələn, aranjman falan etmirlər. Hə, yəni studiya olaraq, studiya bir işlər, layihə olaraq. Düzdür, Kənanın son dönəmlərdə bir layihəsi oldu. Amma öz materialları deyil, başa düşürsən. Aha. Amma kimisə, sən hamısını özün hazırlayırsın. Kimisə materialı götürürlər, işləyirlər. Hətta mən buradan qeyd eləmək istəyirəm ki, Roşka son zamanlarda
bir neçə mahnının sözlərini, musiqisini də özü yazdı. Bir şey qeyd eləmək istəyirəm. Kənan həqiqətən də hal-hazırda bu üç DJ arasında kim nədir desin? Aktivi olandır. Ölkənin nömrə bir DJ-i sənsən. Yox, belə deyim, təvəkkülü olmasın. Yəni Kənan həqiqətən də aktivdir. Son dönəmlərdə aktivdir və son bir klipi var idi. Mən onu çox bəyəndim. Belə Bakının gözəl mənzərəsi falan həqiqətən də əla idi. Amma məsləhət görərdim ki, studiya işlərinə də girişsinlər. Çünki mən tək yorularam. Məncə də, yəni flash kartla qoymaq nəsə hansısa kimisə mahnılarını onu mən deyərəm. Yaxşı. Hə, hansı variantı seçirsən? Hə, bir variant seçməliyik Aysun burada. Mən deyərdim ki, öbürsü dostlarımız incinməsin. Kənan həqiqətən də aktivdir hal-hazırda. Yəni bu iki DJ-yə arasında Kənan aktivdir. Variant Kənan. DJ Kənan. Sual durum mən çıxan gəlir. Show biznes məclislərinin səmimiyyətinə inanırsınız. Vay, vay, deməli, üç variant var. Hamısı PR üçündür. Aralarında qeyri-səmimi olan da var. Bizim məclislər səmimidir. Başqalarını deyə bilmərik. Mən bunu seçirəm. Bizim məclislər səmimidir. Başqalarını deyə bilmərik. Biraz müzakirə eləsək, həqiqətən də mən o qədər də inanmıram. Və bacardığım qədər də o məclislərdən... Yox, niyə? Mən sizə bir söz deyim. Mən düşünürəm ki... Bacardığım qədər o məclislərdən də uzaq duran və sədə tövsiyə edirəm ki, uzaq olasan. Çünki, zaten uzaqam. Çox qeyri-səmimi insanlar vardı. Bəli, çoxdur. Və çox, show biznesdə ümumiyyətlə çox təsadüf insanlar vardı. Necə yəni təsadüf? Təsadüfən tanınan, məşhur olan müğənnilərimiz bəyən Hə, azdır ki. Yox, çoxdur. Ona görə alqış, ona görə mən belə deyərdim ki, ona görə məsələn onlara alqışlar gəlmir. Normalda məsələn hansısa bir məclisə gedirsən və yaxud da konsertə gedirsən, məcbur olur müğənni özü deyir ki, özümüz özümüzü bir dənə alqışlayaq. Sən səhnəyə çıxmısansa, bu alqışlar sənin üçün olmalıdır. Artıq dinləyici. Amma burada mən müğənni onu da ora çağırırlar zaten. Burada mən alqışlamayan dinləyiciləri, açıq mən bir şey qeyd etmək istəyirəm ki, burada mən alqışlamayan dinləyicilərdə bir günah görmürəm. Çünki o qədər təsadüf insanlar gəlib səhnələrə çıxırlar ki, Azərbaycanda. Artıq Bəli. İnsanlar bilmir ki, kimi alqışlamaq olar, kimi alqışlamaq olmaz. Düzdür. Bu qədər. Sən hansı variantı seçdin? Sən hansı variantı seçdinsə, mən onu seçdim. Məncə də. Üçüncü variant, biz özümüzü bilirik də yəni. Bizimki səmimidir. O bizləri bilmirəm. İndi mən sizə verilişimizin xüsusi sponsorundan danışmaq istəyirəm. Chipsim chipsləri ən son texnologiyalarla ekoloji təmiz xammaldan hazırlanır. Əminliklə söyləyə bilərik ki, chipsim məhsulları təbii kartofdan ən son avadanlıqlarla dablaşdırılır. Hər kəs öz ağız dadına uyğun qatqısız chipsləri seçməklə sevdiyi filmləri, verilişləri daha maraqlı izləyəcək. Chipsim Doğma Azərbaycanımızın tarlalarından süfrənizə. Verilişin xüsusi sponsoru Chipsim Chipsləri. Özəl tub. Reklamlardan sonra davam edir. Aha, burada Aysunla bağlı bir sualımız vardı. Aysun üçün Rəqsani İsmailovanın qızı olmaq çox məsuliyyətlidir. İşimi asanlaşdırır, çox çətindir. Mən deyərdim ki, üç variantın üçü də vardı. Bəli, üçü də var. Həm işimi asanlaşdırır, həm çox məsuliyyətlidir. Üçüncü nə idi?
Çox çətindir. Amma mən sənə bir şey deyim. Ayson, bu amma ikinci variant. Amma çox çətindiri seçərəm. Niyə zaten o çox çətindir içində hamısı var. Gəl bu şeyi mən müzakirə edeyim sənin yerdə. Çox məsuliyyətlidir bu heç. Bunu bir yana, yəni o öz yerində işimizi asanlaşdırır. Çox çətindir. Mən deyərdim ki, sən Rəqsan xanımın qızı olmasaydın da məşhur olardın. Çünki o potensial səndə vardı. Onu, hə, yəni, o, belə deyək də, o show business dedik, Allah belə show business-in dili ilə desək, o duz səndə vardı. Yəni, İcikamniyə var, hə? İcikamniyəsi vardı, hə? Amma mən bir şey deyim ki, bu qədər qısa zamanda qabağa getməyimdə Rəqsan xanımın çox böyük zəhməti vərməyi var. İşimi də oradan da asanlaşdırdı. Vasitəçiliyi var. Ola bilərdi ki, mən belə deyim də, zaten Rəqsənə xanım olmasa da tanına bilərdim, sevilə bilərdim. Amma ki, çətin ola bilərdi, gec ola bilərdi, amma işimi asanlaşdırdı. Mən bunun üçün də seçirəm. Birini seçməliyəmsə də çox çətin. Amma nəzərə alsaq ki, Rəqsənə xanımın qızı Aysun və yaxud da ki, hansısa bir başqa müğənnilər də vardı. Onların da qızları vardı, oxuyanı da var, blogger olanı var. Heç bir sənin qədər də məşhur deyil, onu da qeyd edirəm. Onun üçün potensial Aysun da sözünü deyil. Buradan Rəqsənə xanım salamlayırıq. İndi televizordan mənə baxırsa, bilirəm ki, çox yaxşı şeylər demir mənə. Niyə, yox. Onsuz da məndən acığı gəlir. Yox, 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 elə şey yoxdur. Biz neçəyirlər də artıq səndən dostuq. Tamam, mən səndə çox çətindir seçdim. Çünki hamısı o bir sözün içində var zaten. Çox çətindir, hə? Bəli. Məncə də. Hə. Yenə kimi sürürük. Aysun İsmailovanın duet oxumaq istədiyi kişi müğənnisi kimdir? Zamiq, Nuri Sərinlədici, Ramal. Məni yaxşı tanıyırsan. Mən düşünürəm ki, yəni səndə o üç müğənnilərin arasında ən yaxşı konsept olaraq uyğunlaşar Ramalla. Hə? Haradasa. Çünki Ramal elə bir müğənnidir ki, düzdür, Nuri də Zamiq də həqiqətən istedadlı müğənnilərdir. Yəni onların sənətləri haqqında heç bir söz deməyə ehtiyac yoxdur. Amma Ramal elə bir müğənnidir ki, həm özü, həm də oyunla oxuyacaq ortağı plastilin kimi hər tərəfə bəli. Yönləndirə bilər. Sən məni zaten yaxşı tanıyırsan. Biz artıq 10 ilə yaxındır da dostuq. Mənim cavabımı artıq Roşko özü verir. Ümumiyyətlə, Ramal başqa bir dünyadır. Hə, doğrudan da Ramal başqa bir dünyadır. İstəyərdim. Əslində, belə bir planımız var idi bizim. Bir-iki il bundan öncə biz görüşmüşdük, danışmışdıq Ramalla. Ramalın bir layihəsi var idi. Ramal təklif etmişdi, amma sonra elə oldu ki, mən Moskvaya getdim deyə o qaldı. Ramal, bunu təzədən düşünək. Təzədən düşünək. Roşko yazsın, biz oxuyaq. Ramalı mahnı yazmaq həqiqətən də çox asan deyil. Çox çətindir. Asan deyil, çox çətindir. Bilirəm. Çünki həm özü bəstələyir, həm də, belə deyim də, gənc sənətkardır. Həqiqətən də. Onun üçün Ramal başqa bir dünyadır. Bu gecə gəlsin, yanımda yatsın. Axı mən onsuz həyatını eynirəm. Biraz ruhum huzur tapsın. Kör olub gözlərim, heç kimi görmürəm. Məni qucaqlasın, gözünü yumsun. Bu gözəl histir, gözəl duyğudur. Heç nə danışmasın, yalnız toxunsun. Sevgi də tək səhv onun qürurudur. Bu gecə gəlsin, yanımda yatsın. Axı mən onsuz həyatını eynirəm. Biraz ruhum huzur tapsın. Kör olub gözlərim, heç kimi görmürəm. Məni qucaqlasın, gözünü yumsun. Bu gözəl histir. İndi baxaq, burada nə çıxır. DJ Roşko hansı məşhur ilə çalışmaq istəyər? Röyə, Tüncal Ağayəvə, Zülfə Xanmolayəvə, Mayvay. Əslində, Röyə xanımdan olar, Zülfə xanımdan da olar. Tüncal xanımdan heç ağılımdan keçmək və istəmirəm də. Yəni, sözün əsli mənasında, yəni... Ümumiyyətlə, bu haqda danışmaq istəyirəm, danışsam başqa şeylər deyəcəm. Bilirəm. Ola bilsin ki, o Tüncal xanımın da xoşuna gəlməyə bilər. Bilirəm, o da mənə o qədər deyəndir, xoşuna gəlmirəm onun. Zövqlər müxtəlifdir. Hə, amma yəni, Röyə xanım və Zülfə xanımdan istəyərdim ki, çalışmaq. Çünki Tüncal xanım qərb musiqisi oxuyur. O qərb musiqisində qərbdəkilər, inanıram ki, bizdən daha yaxşı oxuyur. Mən seçərdim... Məncə Röyanı seçərdim.
Röya da başqadır, Röya da başqadır. Amma gəl belə eləyə də. Düzdür, mənim yerim o kim olsa və ya da çox insanlar bəlkə də Röya xanımı seçər, amma mən gəl belə eləyə. Zülfə xanımı seçəyik. Çünki Zülfə xanım yəni bizim uşaqlığımızdan gözümüzü açıb televizora baxdığımızdan, radio açanda dinlədiyimiz yəni iki müğənnidən biri Zülfə xanım olubdu. Gəl Zülfə xanımı seçək. Tamam. Gözlərini yum və ya çox fikir eləmə. Sınağa çəkir həyat. Hər şey düzələr yenə. Danışacağım sənə sevgilim. Necə oldu ki getməyib? Mənsiz yaşasan belə. Məni sənsiz etməyib. Günəşin batmağına. Sənə sarılmayıb. Danışacağım sənə hər şey Necə keçdi günlərin Necə keçdi sən bilmədin Küçələrdə gəzdim Gecələrdən istəyim İstərdim gələsən Ürəyimi görəsən Necə yağırdı yağışla Məni bağışla, məni bağışla Məni bağışla. Aha. Broşka! Aysun İsmail Amanın bu verişə qədər DJ Roşkadan incidiyi deyilir. Bir, yalan məlumatdır, Roşkadan küsmək olar. İki, doğru məlumatdır, incimişdim biraz Roşkadan. Üç, bu bizim aramızda olan söhbətdir, sizə kim bu xəbəri verib? Məncə də, bu bizim aramızda olan söhbətdir, bu Robikin işləridir. Həqiqətən də... Sən özün demişsən? İnciliyi yox. Yoxsa Robik deyil. Mən belə deyərdim də, Ayşunla bizim aramızda elə bir dostluğu vardı ki, yəni o... Mən düşünürəm ki... Mən deyərdim ki, bu dostluq deyil artıq. Hə, bu doğmalıqdır. Doğmalıqdır. Bu, yəni, bizdə, biz heç vaxt, mən düşünürəm ki, bizdə heç vaxt yəni, kinlilik olmayacaq. Ola bilsin ki, aramızda soyuqluq olub. Sadəcə soyuqluq var. Yox, soyuqluq da deyil idi. İnciklik var idi. Erkeğini yedik. Mənim qıskancılığımdan. Aysın erkeğini yedik ki. Mənim qıskancılığımdan. Mən ümumiyyətlə dostlarımı, belə deyim də, sevdiyim insanları qıskanan insanam. Və bu incilik ərəfəsində studiyaya getmişdim. Necə incilik idiksə, Roşka ora gəlində Roşka ilə gülə-gülə salamlaşırdım ki, necəsiz Roşa mən? Elə incilik olmur yəni. Bu sadəcə xırda, belə deyim də, ərkim çatır deyə bir şey var. Amma biz heç vaxt Roşka ilə nə küsür olmarıq, nə də heç nə. Yəni o qara pişik bizim aramızdan keçə bilməz. Çünki biz bir-birimiz üçün, belə deyim də, adi sıradan dost deyilik. Du-du-du-dum! Qarı pişik kimi. Yox, yəni ümumiyyətlə də, pişiklər. Pişiklər. Keçə bilməz. Hə, yəni bizimki doğmalıqdır artıq, dostluq deyil. Aa, mən seçirəm üçüncü, bu bizim aramızda olan söhbətdir. Sizə kim bu xəbər verib, yaxşı edin. Baxaq. Bu sual Aysunadır. Ailədə bir məşhur olar deyirlər, razısınız? Razı deyiləm, yanlış fikirdir. Razıyam, nə qədər oxusam da Rəqsanə İsmailova zirvəsinə çata bilməyəcəm. 3. Musiqi mənim hobbimdir, peşəm deyil. Onsuzdur. Aha, bax burada bu iki sualın, iki cavabın ikisində də varam haradasa. Mən deyərdim ki, bu sual sırf sənə aid. Yəni bu... Bəli, bəli. Sən özün cavab verməlisən. Əslində, o qatılmıram ki, ailədə birinə. Niyə? İngilik İqlisis var, onun atası da... Xos İqlisis. Necə deyim, məşhur bir sənətçidir, olubdur. Yəni, demək istədiyim, düşünmürəm o fikrinə razı deyiləm. Amma, bəli, mən heç vaxt Rəqsən İsmailov ola bilmərəm. Yəni, o zirvədə ola bilmərəm. Amma bizim arxamızdan da, məndən də sonra yağmur gəlir. O da ifaçılığa başlayır. Doğrudan. Hal-hazırda. Çox gözəl bir proyekt hazırlayırlar. O da gəlir, bəlkə Yağmur da mənə tutkiyəcək. Mən deyəcəm ki, bu ekskluziv xəbərdir, yəni heç yerdə yoxdur. Hə, ekskluzivdir, heç kim nə bilmirdi oradan. Yəni ki, bəlkə Yağmur da məni ötüb keçəcək. Yəni, bunu bilə bilmərəm. Sən heç kim ötüb keçə bilməz. Amma, deyirsən. Amma, zaten mən düşünürəm ki, hər ifaçının, hər müğənninin
öz kütləsi, öz səviyyəni var və onun yerini hər adam doldura bilmir. Hər kəsin öz yeri var zaten. Bu o, üçüncü cavabı seçirəm. Musiqi mənim hobbimdir, peşəm deyil. Niyə? Çünki mən hər zaman, sən bilirsən də, istəyim nə olub? Mən çox, belə deyim, tanınmış business lady olum. Hal-hazırda da onu doğru gedirəm. Sadəcə hobbimdir. Sevirəm bu işi, sənəti. Səhnəni sevirəm. Səhnədə bütün, belə deyim, o enerjini alıram səhnədən. Pozitiv olsa. Mən belə başa düşdüm ki, o Aygün xanımın bir statı var idi. Mən olan yerdir səhnə. Yəni sən deyirsən ki, mən hər yerdəyəmsə, orada səhnə var. Bəli, mən hardayamsa, mənim üçün ora səhnədir. Tamam, üçüncü variantı seçək onda. Hə, üçüncü variant. İndi mən sizə verilişimizin xüsusi sponsorundan danışmaq istəyirəm. Chipsim chipsləri ən son texnologiyalarla ekoloji təmiz xammaldan hazırlanır. Əminliklə söyləyə bilərik ki, Chipsim məhsulları təbii kartofdan ən son avadanlıqlarla qablaşdırılır. Hər kəs öz ağız dadına uyğun qatqısız chipsləri seçməklə sevdiyi filmləri, verilişləri daha maraqlı izləyəcək. Chipsim doğma Azərbaycanımızın tarlalarından süfrənizə. Roska, bunu sən verirsən, şübhələrəm mən özəmə. Yaxşı, bunu qoy qırağa. Yaxşı, qoyuram partiyaya, qoy baxıram ki səndə. Bu arada bizim bir dənə xasiyyətimiz var da, bir-birimizə məsələn sual veririk, deyirik ki, sən bir söz deyəcəm. Sonra deyəm ki, gör, deyəsə olmadım. Ürəyimiz partlayır da, o onu deməlidir mənə, denən də, denən. Denəcəm, ama. Aha. DJ Roşkanın, aha, niyə çalışdığı müğənnilər ilə sonradan arası deyir? Bir, çünki qədri bilmirlər. Aha. 2. Etiraf edirəm ki, xasiyyətim tünddür. Buna razıyam. 3. Bu sualın cavabı onlardadır, məndə deyil. Aha. 3 cavab var səncə. Əslində, gəl belə eləyə də. Mən bu dəqiqə deyəcəm ki, məndə də səhv yoxdur, günahsızam. Yəni, biraz qeyri-səmim olar. Çünki mən hər insan, ideal insan yoxdur, ideal insan yoxdur. Amma mən bir şey demək istəyirəm, sonra sən nə istəyirsən deyə bilərsən. Hı-hı. Bir dənə onu bilirəm ki, məndə olan səhvlər qədər onlarda məndən çoxdur. Hə. Bir dənə bunu demək istəyirəm. İndi sən nə istəyirsən, əlavə edə bilərsən. Mən deyə bilərəm ki, yəni mən hamıdan yaxşı tanıyıram da səni deyərəm şov biznesdə. Sənin xasiyyətində var biraz tüstüdür, amma səndə 2-3 dəqiqəlikdir də o, sən qız büyüdür, sən orta başa mən deyərdim ki, çox su qədri bilməz çıxdı. Sən tanıtdırırsan. Və gedənlər də geri döndü. Hə, sən tanıtdırırsan, sonra ulduz olurlar, o qədri bilmirlər də. Amma sonra da baxırlar ki, tutmur, təzdən bir qayıdırlar. Ona görə üçündən birini seçməlisən. Yəni sən etibarsız insanlardır, mən belə deyərdim. Sən pis insan olsaydın, sənin xasiyyətin pis olsaydı, biz onunla dostluq eləməzdik. Çünki mənim də bilsən ki, barmaqla səhvəs elə deyər dostlarım var. Onun üçün mən sənin yerində olsam, qədir bilmirlər deyərdim. Tamam, bu sağlam cavabı sən var onda. Göy, indi sən haqqında nə çıxacaq burdan? Nə bilsən mənim haqqımda da? Bəli, nə? Mənim haqqımda da? Nə yazıq bu? Aysun İsmailovanın dinlədiyi müğənni kimdir? Aygün Kazımova, Səidə Sultan, Xatirə. Yəni, burada mən təbii ki, düşünürəm ki, Aygün Kazımova olar. Yəni, Xatirə də həqiqətən də əla oxuyur. Səidə xanım da əla oxuyur, amma hər Aygün üçün, Kazımova... belə deyim, hər üçünü dinləyirəm əslində. Amma Aygün Kazımova elə bir fiqurdur ki, yəni, onu dinləməmək mümkün deyil, sevməmək mümkün deyil. Yəni, mən belə deyərdim. İndi yəni, Azərbaycanda bu günləri show business və popun kraliçası... Belə deyim, show business zaten Azərbaycana gətirən insan da Aygün xanım. Zamanında elə bir şeylər eləyibdi ki, o, orası elədir. Amma zövqlər müxtəlifdir. Mahnı seçiminə qalsa, mahnılardan qalsa, üçünü də dinləyirəm əslində, üçünü də çox sevirəm əslində. Amma son zamanlar Səidəni daha çox dinləyirəm. Hə, yəni mən yalandan desəm ki, Aygün xanım ölkədə nömrə 1-dir deyə onu dinləyirəm. Bu sualı mənə verərdiniz, nə olardı? Hə, bu sualı mənə verərdiniz. Deyəm ki, Səidə Sultanın son zamanlar olan mahnılarını çox sevirəm. Nə? Hə. Onun üçün daha özümə yaxın bilirəm. Tərzim, öz tərzimə daha yaxın bilirəm Səidən. Mən olsam məsələn Aygün xanım və Xatirə xanımı deyərdim. Sonda Səidə Sultan. Yox, mən siz necədir? Mən nə sənətlə, nə nəsə bunu ölçmürəm. Sadəcə mahnı seçimlərinə görə son zamanlar Səidənin mahnıları mənə daha yaxın gəlir. Nə ifa ilə bağlı, nə sənətlə bağlı deyil bu. Təcrübə falan deyil. Sadəcə olaraq doğrudan da
o mahnılar var. Arada, sən bilirsən, mən mahnıya sözlərə görə. Bir şey deyəcəm. Burada o muğənnı adı yoxdur. Məsələn, son belə deyim, son 2 ayda, 2 ay bundan öncə ancaq Aygün Kəzimovanın Yalına Bax mahnısını dinləyirdim. Hər gün maşında. Amma son bu zaman, son 1-2 həftədir Səidə Sultanın mahnısını dinləyirəm. Tamam, gəl belə eləyək. Onu da Aysun, sən Səidə Sultanı seçirsən. 2 ay öncə verirsən. Bu sual mənə verilməsədi, mən Aygün xanımı deyirəm. Hə, yox, 2 ay bundan öncə verilsəydi bu sual. Yox, sən sevə bilərsən, amma dinlədiyin deyil. Dinləyirəm, əlbəttə. Son 1 həftədir, 2 həftədir Səidəni dinləyirəm. Necə yalandan deyim Aygün xanımı? Tamam, İndi o olmaz. Yaxşı. Davam edək. Biz bir ola bilməmişik. Yox, nə desə səhv etmişik. Ürəkdən sevinməmişik. Gülməmişik bu həyatda. Biz ayrı-ayrı dünyaların adamı, yetişib ayrılığın zamanı. Biz ayrı-ayrı dünyaların adamı, yoktu artık sene inamım. Biz ayrı-ayrı dünyaların adamı, yetişib ayrılığın zamanı. Biz ayrı-ayrı dünyaların adamı, çünkü değilsen adamım. Zamanla yok olur, daha gözleme yolumu. Bitsin bu sevgi oyunu, her geçsin öz yolunu. Show Business'in en sevilen cütlüğü kimdir? Aygün ve Rəsul, Türkan ve Pərviz, Əminə ve Pramətək. Mən şəxsən deyərdim ki, Show Business'də çox duetlər var, məndə də var. Bütün ifaçılar da var. Amma heç birimiz Aygün Mənanəli yerini verir. Amma hal-hazırda... Bir deyil. Sən bu suala Aygün xanımla Namik və yaxud da Rəsulu seçməsən, mən sənə dava eləyəcəm. Çünki onlardır, yəni onların içində ən yaxşı duet onlarda alınır məncə. Yox, demirik ən yaxşı duet. Deyir ki, ən sevilən. Sevilən? Kütlə var da, Roşqa. Bilirsən necədir? Ola bilər peşəkar iş çıxartmaq, ola bilər səviyyəli iş çıxartmaq, səviyyəli aranjuman, səviyyəli klip. Bu ola bilər. Amma kütlə ən çox kimi qəbul edir bugünkü gün, səncə? Kütlə məsələsi deyil də. Axı, o sevilən cütlüyü deyil. Kəmiyyət keyfiyyət deyil, Aysun. Kəmiyyət keyfiyyət deyil. Mən başa düşürəm, amma burada keyfiyyətdən danışılsaydı, əlbəttə ki, mən Aygün xanımı rəsmi seçərdim. Amma keyfiyyəti də soruşmur da. Deyir ki, show biznesin hal-hazırda ən sevilən cütlüyü. Ona görə deyirəm. Türkan Pərviz. Yox, mən bir söz deyim. Türkanla Pərviz, bildiyimdə artıq bir ildən çoxdur da. Təzə bir şey çıxartmırlar bildiyimə görə. Son illərdə Türkan Pərviz idi. Amma bunu da yadıma saldım indi. Onu da bu son həftələrdə Aygün xanımla Rəsul bir mahnı çıxartdı. Rus dilində. Hal-hazırda deyərdim ki, o mahnıya görə, hal-hazırda deyərdim ki, Aygün xanımla Rəsul. Amma bunların heç biri Aygün və Namik duetlərinin yerini verməyəcək. Verməyəcəkdir. Kim kimdən nə oxuyur, oxusun. Bəlkə də biz onlarla böyümüşük ona görə. O da ola bilər, o da ola bilər. Просто быть рядом, каждый раз провожает тебя взглядом. Забудь обиды, боль не вспоминай. Любовь моя, меня не забывай. Не ухожу, я буду рядом и пойму тебя одним взглядом. Забудь обиды, не вспоминай. Любовь моя, меня не забывай. Погоди, постой, без тебя сам не свой. Погоди, постой, я живу тобой. Погоди, постой. Себя сам не свой.
Mənə nədənsə ancaq Aysun haqqında olan suallar çıxır. Görsən. Aysun İsmailovanın rəqsəni xanımın danışmadığı həmkarları ilə münasibəti necədir? Anam danışmırsa, mən deyərdim ki, əla, bir kişi də bilər. Anam danışmırsa, mən də danışmıram. Mən o işlərə qarışmıram. Anamın hamı ilə münasibəti var. Üçüncü sual Belə deyim də, mən zaten bugünə qədər də mama kiminəsə danışmayıbsa da, mən onu harada görmüşəmsə gedib yaxınlaşıb salamlaşmışam. Birincisi, məndən yaşca böyükdürər, hörmət deyə bir şey var. İkincisi, hamısının gözünün qabağında böyümüşəm. Və sabah mama gəl onlardan barışacaq, mən niyə pis olum? Doğrudan? Hə, misal üçün də. Elə şeylərə fikir verərsən sən. Mən bildim sən nə edəcəksən. Am, bradə et, yox, yaxsa da. Deyim məndə nəyə gələkişmişdir. Hə, bir də mama mənə həmişə özü deyir zaten ki, mən kimləsə danışmasam belə, sən danış. Ona görə ikinci variant nə idi orada? Sən Rəxsan xanımın qızı deyilsən. Orada ikinci variant nə idi? Mən o işlərə qarışmıram, anam hamı ilə münasibəti var. Mən o işlərə qarışmıram. Anamın danışmırsa, mən də danışmıram. Yox, mən o işlərə qarışmıram. Əlaca oldu. Ay, bu sual çox gözəldir. Doğru. Show biznesinin ən zövqlü ifaçısı kimdir? Zülfiyyə xan babayla, Nüzali Ağayla, Nura Suri. Heç düşünmədən Zülfiyyə xan babayla. Həm mahnı zövqlərimi çox sevirəm. Bugünə qədər show biznesdə onun qədər səliqəli və zövqlü geyinən müğənni də tanımıram. Onun üçün, mənim üçün Zülfiyyə xan babayla. Məncə də. Deyə düşünürəm. Nə qalar sevgim, nə çatar səbrim, yox inanmıram. Yenidən sözünə, nə qədər çalırsam da, mən ürəyimdə gedirəm deyil, peşmansan ey. Boşa gedir nəfəsim, danışma nə fayda, daha yoxdur həvəsim, nə deyiləm bu hayda. Səhər saat 6-da çağırır telefon, getmə gəl barış deyir, nömrə tanış deyir. Mən istəmirəm daha səni, nə üzünü, nə də səsini. Demə düzəllər, düşünmə son deyir. Ümid edirsən hələ də, belə gedir nə qədər. Mən istəmirəm daha səni, nə üzünü, nə də səsini. Başa düşmürəm, bütün sualları Aysun üçün yazmış. Mən bura nəyə gəlmişəm? Niyə səninlə danışıram bayaqdan mənim? Aysun İsmailovanı ən yaraşıqlı kimi hesab edir? Namiqov, mən niyə yoxam burada? Kim? Aysun İsmailova ən yaraşıqlı kimi hesab edir? Namiq Qaraçıxoğlu, Rəsul Əfəndiyev, Çingiz Mustafayev. Üç dənə cavabdır burada. Uçqa var. Uçqa var. Bu suala mən cavab verməyim biraz çətin olar, yəqin ki, sən cavab verərsən. Namiq Qaraçıxurlu, Rəsul Əfəndiyev, Çingiz Mustafayev. Mən bir səndə gözüm görmürsün. Ya belə danışaq da, yəni səhniyə kimi daha çox yaraşdırırsan? Yaraşdırıram. O zaman Çingiz Mustafayev. Çingiz Mustafayev daha çox yaraşdırıram. Çingiz həqiqətən də çox istedadlı və... Zövqlü müğənnədim. Çox. Mən belə deyərdim. Onun üçün Çingiz Mustafayev. Ona buna göstəriş üçün, hələ belə görüşmə üçün, əgər sevirsən səməri, vay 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 vay. Sağa sola bildirmək üçün, ətrafı yandırmaq üçün, əgər sevirsən səməri, vay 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 vay. Ona buna göstəriş üçün, hələ belə görüşmə üçün, əgər sevirsən səməri, vay vay vay. Sola bildirmək üçün, ətrafı yandırmaq üçün, əgər sevirsən səməri, vay vay.
Sanmıram ki beni bir gün düşünüp anlayasan, anlayıp özünü damlayasan. Değiller ki gurursuz olmalıdır sevgi. Bir de var ki gururdan abi desen sanki. Ona buna gösteriş gücün, ene bele görüşme gücün. Eğer sevirsen severi, vay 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 vay. Sağa sola bildirme gücün, etrafı yandı. İndi arası necədir? Ne de xoğaz? Ne problemimiz? Aaa, yox. Bir layihədə bizim problemimiz olmuşdu. O da bir neçə saatlik olmuşdu. O layihə zaten elə bir layihə idi ki, orada sən öz doğmalarınla da olsan qırışacaqsan. Çünki nə hava görmürsən, nə qıraq adam, nə telefon, heç nə görmürsən. Maşın şovdan gedir söhbət. Ora elə bir, belə deyim də, elə bir layihədir ki, orada insan agresivləşir. Çünki bütün hər kəsdən yalan görürsən orada, hər kəs səni aldadır öz uğruna, bir maşından ötürü hər şey gedir. Ona görə də bizim orada biraz problemimiz olmuşdu, amma hər şey qaydasındadır. Başqa heç bir şey yoxdur. Ne, orada nasıl cavabladın? Şey hər şey qaydasındadır. İkin cavabladım. Sizinlə olmaq çox xoş idi. Düşünürəm ki, çox maraqlı bir veriliş oldu. Bu arada, Aysun, özəl media bizə əli boş yola salmır, bunu da qeyd etmək lazımdır. Burada çipsilər, çipsim çipsilər göndərdi bizə. Bu arada mən qeyd edim ki, ən çox çipsilərdəndir. Hələ ən əsası tomatlısı. Onun üçün təşəkkür edirəm əli boş yola salmadığınız üçün. Bunları aparacağım, sən özün üçün də vermənə gedək. Salamat qalın. Verilişin xüsusi sponsoru Çipsim Çipsləri. Özəl Tup.